Axşamınız xeyirli olsun, necəsiz? Yəqin ki, hər kəs bu dəqiqə baş qarışıqdır, piş-düş gedir, hər kəs evində bayram şirniləri hazırlayır, Allah bərəkətli ruzunuzu getirsin. Mən artıq demək olar ki, sifarişlər tamamlanır. Belə deyək də, axırıncı deyək. Allah Taala bütün sifarişçilərimə can sağlığı versin. Allah qismət eləsin, mənə də ömür versin, sağlamlıq versin. Gələn ildə hazırlayım, bişirim onlar üçün. Hər kəsin Allah Taala bərəkətli ruzusunu yetirsin. Hər kəs evində bayram şirinləri bişirə bilsin. İnşallah bu ev üçündür, yəni ev üçündür. Bu şəkər buraların naxışın qızım vurub. Baxın, maşallah maşallah 15 yaşı var. 15-16 hələ tamam olmayıb. Yaşı var. Vurduğu naxışlara baxın. Hər halda o bəzi bilmirəm, bacarmıram, nə bilim nə deyənlərdənsə yaxşıdır. Yəni baxırsan neçə yaşı var, yekə gəlindilər. Bilmirəm, bacarmıramdan canların qutarırlar. Şəkər buralar bişdi. Bu da bişmiş halı. Onu da deyim sizə ki, bu şəkər buralar həqiqətən sözün düzü tərifləmirəm. Kövrək, ağızda ovum-ovum ovulur. Çox ləzzətlidir. Tərkibində maya yox, qabartma yox. Çox-çox dadlı və ləzzətlidir. Bir ay belə qalsa, nə kiflənmir, nə xarab olmur. Əksinə, yumşaq olur. Çox gözəl, dadlı, ləzzətlidir. Çox-çox. Bu bişmiş halı. Bu da badam buralarımız. Baxın, maşallah, maşallah, qat-qat. Kövrək, ağızda ovum-ovum ovulur. Necə gözəl qatları görsənir. Kimlər ki deyir, badam bura belə olmur. Badam buranın qırağı altında olur. Bala, bizimki altında deyil. Çünki məsələ, badam buralarımızın qırağı. Bizim badam buralarımızın qırağı yanındadır. Şəkər bura formasında bükürük. Sonra siz də bişirin, bükün. Onda deyərəm ki, afərin, halaldır. Bu evi üçündür, özümüz üçün. Sifarişçilər Allaha şükür sifarişlərini aparıblar, nuş ediblər. Allah hər kəsin bərəkətli ruzusunu yetirsin üzərinə. İstəyici salafan çəkmişəm ki, qurumasın. Daha da yumşaq qalsın. Bu da paxlavamız hazırdır. Deməli, saat 3-5-dir, 15 dəqiqə. Mən indi bitirmişəm işimi. Paxlavamız da hazırdır. Bu da Soçi paxlavasıdır. Özümüz üçün hazırladım bunu. Yəni, çayla içməyə. Belə. Neçə-neçə xoş illərə çıxaq. Ruzulu, bərəkətli illər olsun. Allah Taala hər kəsin bərəkətli ruzusunu yetirsin. Canımıza sağlıq versin. İlahi, amin.